1960-cı il təvəllüdlü tanınmış Azərbaycan yazçısı, şair, publisist Aparcı Həmid Ərəsçinin müalicəsi Sabunçu Tibb Mərkəzinin nəzdində olan Məhəmmədi Modul tipli xəstəxanada davam etdirilir. Bu barədə Apanın sorğusuna cavab olaraq həkimdən məlumat verilib. Bildirilir ki, Həmid Ərəsçinin səhhətində müsbət dinamika müşahidə edilir. Vəziyyəti orta ağırdı. Qeyd edilib ki, Həmid Ərəsçinin vəziyyəti Təbib və Azərbaycan Mətbuat Şurasının rəhbərliyinin diqqətindədir. Qeyd edərək ki, 1960-cı il təvəllüdlü Həmid Ərəsçi Qızılcəyə yoluxub. O, ötən gün saat 18:15-dələrində təcili tibbi yardım avtomobili vasitəsilə Sabunçu tibb mərkəzinin əzləndə olan Məhəmmədi Modu tipli xəstəxanaya yerləşdirilib.